Ot tutup yandım kerem tek, yanmadım hiç hanım ey. Ay bilmedin, bilmedin sensiz deyip gülmeye Süleyman. Bilmedin, bilmedin, bilmedin. Ot tutup yandım kerem tek, yanmadın hiç halime. Bilmedin sensiz deyip gülmez Süleyman. Bilmedin, bilmedin. Bir eyvandır, bir nökerdir, bir ağabalam ey. Bir hanıma ya kulluk edir bir ağa. Ayrılıktır ona hasret demerim. Ayrılıktır ona hasret demerim, demerim, demerim. Her ikimiz, her ikimiz bükülmesen bir ağaya, bir ağa, bir ağaya. Yansam eller açanda, bülbül bana uçanda. Yansam eller açanda, bülbül bana uçanda. Okuyan okuyanda nağmeni hatırla yarsız beni. Hatırla yarsan, hatırla yarsan, hatırla yarsan beni. Hatırla yarsan, hatırla yarsan, hatırla yarsan beni. Arzular çok ömür al, men olmayan da bir yer. Dolanan da gülşeni hatırlayarsan beni. Dolanan da gülşeni hatırlayarsan beni. Hatırlayarsan, hatırlayarsan, hatırlayarsan. Şuradan başladı. Sevgi ha düştüm. Ben başa düşünmüyorum. Niye? Yok. Geçengiydi. Eyleşin. Eyleşin. Geçengiydi. Aleyhisselam. Eyleşin. Şura oldu. Sonra Sevgi ha. Niye? Madulat söyledim. Evvel istedim. Besne deyim oxuyum. Aha. Düştüm Sevgi ha. Ürəyim istedi bu mahnını oxuyum. Rəhmətli Məmməd Bağırın. Sözləri Mir Mehdi Seyidzadənin. Onu da Fəday xanım oxuyacaqdı. Aa, olur. Onu, bu sənətdə olur. Görür ki kim nəsə oxuyacaq ondan qabaq oxusun. Ara qızışdı. Ha, o əyləş, əyləş. Sonra da yaman
Sıralı yalanan biri o feda yok yazıyordu kesim yalan. Eyleş Zöhre Hanım. Bir dakika bir şey diyeyim. Eyleşin Zöhre Hanım. Böyle muğam okuyanda, böyle muğam okuyanda, ekran karşısında eyleşen çok insanlar ne deyirlər? Ne deyirlər? Böyle geçen okuyor, bir geçen muğam eləyir, geçen seygah okuyor. Deyirlər, ay can, köpək kızı el okuyor. Vəssalam. Kardeşin adı Dilaver Zirəli. Valla neçə ildir artık? Bir 10 ildir ki, mən klarnetin bu cürə görməmişdim. Klarnetin belə nəyisə də olurdu, şunuru. Verin mikrofonuna xahiş edərdim. Verin. Köhnələr həmişə belə çalıblar. Köhnələrdəndir. Dilaver müəllim, valla eşq olsun. Onu mikrofona püfləyirsiniz. O da hər kişinin işi deyil, mən elə gəlir. Ona nə lazımdır? Ona nəfəs lazımdır. Nəfəs lazımdır. Duh lazımdır. Duh lazımdır. Aysa. O duh da... Allah'a şükür ki bunu Allah Teala. Doğru necə o şunurdan yola vermiş şunurla da o nə bilim. Ən altı qaz dolur deyəsən, qaz verir belə. Mən bilmərəm elə şey. O elə bir şey. Neçə ildir bu cür ifa edirsiniz? Dədə baba yolu ilə. Ağlım kəsəndən. Ağlınız kəsəndən. Klarneti 10 yaşından ifa edir. Amma belə də səsiz gözəl çıxır. Vallahi klarnet kimi çıxır. O vaxt 90-cı ildə bura dəşdirdim ki klarneti. Aha. Həmin o piyezadan qoyum. Almaniyaya gedirdi xatirə ansamblı ilə o vaxt. Aha. Adil Bağrım rəhbərliyində yapmışdık. Hələ necə dəyişdirmişəm, qalıb o dağlatdırmışam, hələ qalıb da. Allah qismət elə, yol açmadı Allah mənə. Yol lazım deyil, mənə gələ bu cürə gözəldir, təbii. Belə gözəldir, əlbəttə. Fədər xan, bir də mikrofonu zəhmət olmasa götürürüm. Nəsə demək istəyirsiniz, yoxsa mən... Mən demək istəyirdim ki, bizim bu musiqiçilərimiz halal olsun. Gözəldir. Bugün... Hamısı, vallahi işlərini qoyub gəliblər. Elə Dilavər qardaşın başda olmağına. İlham Qarmon ustası da çox gözəl. Atifdir, İlqardır, Namik sintezatordur. Uşaqlar hamısı təşəkkür edirəm. Dilavərlə biz uzun illərdir toylar oxuyuruq və Şəlalə ansamblında bir yerdə o vaxtı Zamiq Əliyevin ansamblında mən fortepiano çalırdım. Dilavər qardaşımız klarnetdə ifa edirdi. Onda elə cavab edirdi. O vaxtdan dostluğumuz var. Aydındır. Bu həmişə belə olur, belə. Ürəyim çəkilir, mən dostluq eləsəm. Əli indi yaxşıdır ki. Yox, çox belə sakit belə. Ömrü boyu, Əli yaxşı telefonla oynamır. Hə? Başqa yerlərdə bütün gün telefonla oynamır. Əlinə telefonla, nə baxır telefonla? Toya da gedir, bax belədir telefon. Doğru. Mən ona demişəm de, bir yerdə ki, bir insanlar mənim xoşuma gəlmir, mən orada telefonla oynayıram. Bugün görürsən xoş. Bugün görürsən telefonum yoxdur. Doğrudan elədir. Bəli. Mədəni surətdə. Kültürlü surette ki, yani... Bayağı geç geldin. Bir yerde ki seni danıştırmırlarsa, Peygamberimiz buyurur bunu. Bir yerde ki seni danıştırmırlarsa, sen de danışmırsan, onda dur çık git oradan. Geç geldin. Sen otağa girmiştin burada, mətbəxtin ama geç gelirsin. Veriliş çekilir kardeş, her şey kurulur. Çay içirdi. Evet, çay içirdi. Aydın. Allah razı olsun. Fədaya, sen de canlı oxuyacaksan, hökmən. Çünkü canlı vaxtı, canlının yeridir. Ham istəyir ki canlı ifalar təqdim olunsun. Fədaya orada da saat canlı. Mən də həmişə. Bunu yoldaş qısqanı verməyirəm, mən başa düşmürəm. Yox, başından keçib deyəsən. Vallahi. Mən buyur, də istəyirəm ki canlı mahnılar oxuyum. Mən Zöhrə xanımın ifa elədiyi mahnını hazırlamışdım ki xatırlayarsan oxuyum. Zöhrə xanımın oxuyanda ürəyinə elə gəldi, o mahnı düşdü beyninə, onu oxudu. Bu musiqi elə bir şeydir ki məşq eləyirsən, sonra çıxırsan efirə və yaxud konsertdə başqa şey yoxdur. Doğrudur. Yəni belə olur, çox olur. Ev yoxsa Zöhrə xanım, nə qəşəng mahnılarımız var. İndi mən bir başqa mahnı oxumaq istəyirəm. Amma qulaç qulaç hörüklər dilandı. İncimərəm sağ boynuma dolandı. Biz giderik koca dünya kalandı. Rahim kurban nazlı yara sevgili. Thank you.
bizim elde bu adet.